Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gəncədə yük və minik avtomobilləri toqquşub, ölən və xəsarət alanlar var. Qərb bürosunun məlumatına görə, hadisə şəhərin Nizami Gəncəvi prospektində qeydə alınıb. VAZ M markalı avtomobilin yük maşını ilə toqquşması nəticəsində bir nəfər hadisə yerində dünyasını dəyişib. Qəza nəticəsində daha iki nəfər, 2002-ci il təvəllüdlü Hüseynov Zöhrab və 2004-cü il təvəllüdlü Mustafayev Çingiz müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.